Başnazir Muaviri Qaçqın və Məcburi Közgünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri Əlhəsanov Mingəçevir şəhərində məcburi közgünlər üçün salınan yeni məhəllədə tikinti işlərinin gedişi ilə tanış olub. Əraziyə gələn Əlhəsanov Közgün şəhərində indiyədək görülən işlərlə maraqlanıb. Başnazir Muaviri inşaat işlərini həyata keçirən tikinti şirkətlərinin rəhbərlərinin arzu və təkliflərini dinləyib, həmçinin onlara öz tövsiyələrini verib. Məcburi közgünlər üçün qəsəbə tikilib və o qəsəbə ilk Avropa oyunları hansı ki ölkəmizdə keçiriləcək, onun idman növünün biri Avar Çəkmə Mingəçevir şəhərində olduğu üçün həmin idmançılar həmin qəsəbədə yerləşəcək. Bir daha mən dünən, bugün bir daha hazırlığı icraçılarla yoxladım. Bakı ilk Avropa Oyunları Komitəsinin işçiləri ilə birgə onlar tərəfindən heç bir irad yoxdur. Orada da müşavirədə də bəyan etdilər ki, hər şey yüksək səviyyədə olubdur. Biz ümumiyyətlə ölkə prezidentinin tapşırığı da ölkədə həmişə yüksək səviyyədə icra olunur, yüksək keyfiyyətlə icra olunur, o cümlədən bu qəsəbədə. Tikinti işlərlə tanışlıqdan sonra Başnazir Muavini Əlhəsanov jurnalistlərin ötən il iyulun 11-də Kəlbəcər rayonunda Ermənistan ordusunun əskərləri tərəfindən girov götürülən Şahbaz Quliyev və Dilqəm Əsgərovla bağlı sualları da cavablandırıb. Siz artıq bilirsiniz, mən bir neçə dəfə bu barədə izahat vermişəm. Onların azad olunması üçün ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən bütün tədbirlər görülüb, görülür və bundan sonra da görüləcəkdir. Ancaq biz çox təəssüf edirik ki, Rusiya tərəfi öz vətəndaşına sahib çıxmır. Düzdür, Lavrov bəyanat verdi, müsbət bir bəyanat verdi, ümid verici bir bəyanat verdi. Minsk qrupunun həmsədirlərindən Amerika həmsədiri müsbət bir bəyanat verdi, ümid verici bəyanat verdi. Amerika dövlət katibinin köməkçisi xanım burada müsbət bir bəyanat verdi. Bunlar hamısı bəyanatdır. Ancaq məndə belə bir fikir formalaşır ki, bunlar burada olarkən bizə xoş getsin deyə müsbət bəyanat verirlər. Və söz verirlər bunu İravanda deyəcəklər, amma İravana da gedəndən sonra onlara xoş getməsi üçün orada dair şey. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Mingəçevir.